Su Ehtiyatları Agentliyinin Qazax rayonunda fəaliyyət göstərən idarəsi rayonun 19 min hektara yaxın kənd təsərrüfatı bitkiləri əkilən pay torpaq və həyətyanı sahələrinin suvarma suyu ilə təmin edilməsinə xidmət edir. Bu sahələrin suvarılması üçün 5 mənbədən Axsafa çay, Coğaz çay, İncəsu çay su anbarlarından, Kür və Xram çaylarından su götürülür. Həmin sahələrin 7160 hektarı mexaniki üsulla, yəni nasos stansiyaları vasitəsilə suvarılır. Hal-hazırda dayandığımız arx rayonun 9 məntəqəsinin pay torpaq və həyətyanı sahələrini su ilə təmin edən 15 kilometr uzunluğunda zor arxıdır. Zor arxı vasitəsilə 3383 hektar pay torpaq və həyətyanı sahələrinin su alınması həyata keçirilir. İlin əvvəlindən istismar tədbirləri planlaşdırılan 95 min kubmetr həcmində arx və kanallarda 100 kilometr uzunluğunda lildən və çol-çosdan təmizləmə işləri aparılmışdır. Hazırda rayon ərazisində əkilən kənd təsərrüfatı bitkilərinin suvarılması davam edir. Bu torpaq sahəsi mənə məxsusdur. Burada müxtəlif illərdə müxtəlif çeşidli kənd təsərrüfat təyinatı məhsullar əkmişəm. Ötən il kartof sahəsi idi. Bu il isə o çeşidi dəyişərək növbəli əkin növünə uyğun olaraq artıq sarımsağı əkmişəm. Müxtəlif taxıl əkmişik, arpa, buğda, bütün bunların hamısının məhsuldarlığı əldə eləməkdə ancaq və ancaq suya bağlıdır. Hər ildə, il-ildən fərqli olaraq yüksək səviyyədə suvarma sularla təmin olunduğumuz üçün biz bu məhsuldarlığı əldə edirik. Qeyd edək ki, idarənin balansında 214 ədəd subartezian quyusu mövcuddur. Subartezian quyularından 22 ədədində cari təmir işləri görülüb. Bu il isə 3 ədəd subartezian quyusunda əsaslı təmir işlərinin görülməsi nəzərdə tutulub.